Azərbaycan ordusuna dəstək olmaq istəyənlərdən xəbəri bəyənib ordunuz haqqında fikirlərinizi bizimlə bölüşməyiniz xahiş olunur. Məlumatınız olduğu kimi Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 16-sında dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sahəsində ölkəmizə qarşı uğursuz geniş miqyaslı təxribatlar törədib. Azərbaycanın ordusu tərəfindən görülən qəti tədbirlər nəticəsində qarşı tərəfin hücumunun qarşısı alınıb, Ermənistan Silahlı Qüvvələrinin bölmələri canlı qüvvə və texnika sarıdan itki verərək geri çəkilməyə məcbur edilib. Publika az xəbər verir ki, dünənki döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin 23 hərbçisi həlak olub, 46 nəfər yaralanıb. Yaralıların 14 nəfərinin vəziyyəti ağırdır. Ermənilərin 100 hərbçisi isə itkin düşüb. İki strateji yüksəklik düşməndən azad olunub, ermənilərin iki postu darmadağın edilib. Ermənistan silahlı qüvvələrinə məxsus minatanlar, iri və orta çaplı pulemyotlar, dəzgah minatanlar, müxtəlif markalı snayper və anti-snayper tüfəngləri tank əleyhinə reaktiv qurğular, əl qumbaraları, gecə görmə və nişan hədəf alma cihazları, müxtəlif çaplı patronlar, piyada və tank əleyhinə minalar, avtomobillər, hərbi texnika və s. hərbi qənimət qismində ələ keçirilib. Qeyd edək ki, Ermənistanın Müdafiə Nazirliyi rəsmi açıqlamasında bu rəqəmləri gizlədib. Bir hərbçisinin öldüyünü, 13-ünün əsir düşdüyünü, daha 24-ünün isə taleyi barədə heç bir məlumat olmadığını açıqlayıb.